Mən nazirlərin fəaliyyətindən qəti olaraq narazıyam. Camaat deyir ki, bu nədir? 5 manat pensiya artırıb, filan şey qalxıb olub 15 manat. Əgər dediklərimiz öz ifadəsini tapmayacaqsa və həyata keçməyəcəksə, biz bura nəyə yığışırıq? Nəyə danışırıq? Özümüzü göstəririk, quş qoyuruq ki, filan-filan komitələrin iclası oldu. Camaatın dilində gəzən belə bir məşhur söz var. Hamı eşidib, kimsə deyə bilməz ki, yox, mənim xəbərim yoxdur. Camaat deyir ki, bu nədir? 5 manat pensiya artırıb, filan şey qalxıb olub 15 manat. Artırılmamış elə 5 manat alırdıq be. Belə sözlərin yayılmasına imkan vermək olmaz. Bu o deməkdir ki, gördüyün isbatlı bir işi zay eləyib atırsan çölə. İzahat aparılmalıdır. Camaat televizorda bu şeyləri eşitməlidir, anlamalıdır və dərk eləməlidir. Hörmətli Ziyafət müəllim, mənim ünvanına söz deyəcəyim nazirlərin heç biri burada yoxdur. Məşhur sözümüz var da, dəyirman bildiyini eləyir, çax-çax baş ağrıdır. Yenə həmin dalğa, həmin koordinat. Yenə Milli Məclis, yenə noyabr ayı, yenə büdcə məsələlərinin müzakirəsi, eyni ilə keçən ilki mənzərə və ondan əvvəlki mənzərələr. Əgər dediklərimiz öz ifadəsini tapmayacaqsa və həyata keçməyəcəksə, biz bura nəyə yığışırıq? Nəyə danışırıq? Özümüzü göstəririk, quş qoyuruq ki, filan-filan komitələrin iclası oldu. Onsuz da plenar iclasda bu sözlər deyiləcək. Amma bəzilərin burada onların özünə demək lazım idi ki, bunlar dərk eləsinlər, başa düşsünlər. Mən nazirlərin fəaliyyətindən qəti olaraq narazıyam. İmkan Məsələn, versə, hansı nazirin? Məsələn. məsələn Mədəniyyət Nazirliyi. Niyə? Mən keçən il plenar iclasda dedim ki, bir dənə faktı deyəcəm və bundan başqa heç nə deməyəcəm. Saxlayıram qalanın plenar iclasa. Dedim ki, Mərkəzi Şəhər Kitabxanası və Uşaq Kitabxanası 87-ci ildə tikilən bir binada cəmləşiblər. Oturublar orada. Bu cəmaatın, üzr istəyirəm, deməliyəm də, deyirsiniz ki, məsələ, mən də məsələnə cavab verirəm. Bu 32 nəfərdən ibarət iki kollektivin sanitar qovşağı yoxdur. İnsanlar zəruri ehtiyaclarını ödəmək üçün kitabxanadan çıxıb sağa, sola, önə, arxaya evlərə girirlər. Xahiş eləyirlər, yalvarırlar, əzab çəkirlər. Ay yekə kişisən, keçən il dedim də bunu sənə. İstəyirəm Səyyad müəllim. Vay belə şey olar. Bəs onda biz bura nəyə yığışırıq? Mən yaxşı başa düşdüm. Vay. Söz demişəm, mən deputatam. Buranın yeri deyil. Sən məni niyə utandırırsan onların yanında? Mən onlarla qarşılaşıram. Yapın böyründədir o kitabxana. Yapın